Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Azərbaycan mədəniyyətinə itki üz verib. Xalq artisti Vagif Abutalıbov 73 yaşında vəfat edib. Vagif Abutalıbov 16 yaşından truba ifaçısı kimi müxtəlif musiqi birliklərində çalışıb. Tofiq Əhmədovun rəhbərlik etdiyi musiqi ansamblından başlayan yaradıcılıq yolu daha sonra Qaya Vokal İnstrumental Ansamblı ilə davam edib. Onun fəaliyyətinin ən parlaq dövrü Rəşid Beypudovun rəhbərlik etdiyi ansambla bağlıdır. Dünyanın bir çox ölkələrində Azərbaycan musiqisini tanıtma missiyasına xidmət etmiş Abutalıbov, daha sonralar Azərbaycan Dövlət Televiziyasının estrada orkestrində çalışıb. Onun yaradıcılığının mühüm bir dövrü isə Müdafiə Nazirliyinin hərbi orkestri ilə bağlıdır. Abutalıbov Heydər Əliyevin sərəncamı ilə əməkdar artist və xalq artisti fəxri adlarına layiq bilinib. Mərhum Sabah Yasamal qəbristanlığında torpağa tapşırılacaq. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.